Ağlın və qəlbin arasında qaldığın zaman necə doğru qərar vermək olar? Gəl bunu aydınlaşdırmaq üçün bəzi detallara fikir verək. İlk növbədə qəlbimizin bizə dedikləri əslində duyğularımızın dedikləridir. Bunu analiz etmək üçün üç əsas sualdan istifadə edə bilərik. Birinci, mən bunu nə üçün istəyirəm? İkinci, bu duyğumun arxasında hansı qarşılanmamış ehtiyacım dayanır? Üçüncü, bu istəyim hazırki reallığa uyğundur, yoxsa keçmişdəki yarama dərman axtarıram? Daha sonra isə ağlının, yəni məntiqinin sənə dediklərini təhlil etmək üçün yenə üç sualdan istifadə edə bilərsən. Birinci, necə bu qərara gəldim? İkinci, bu fikrimin doğruluğunu sübut edən əlimdə hansı faktlar var? Üçüncü, ən yaxın dostum eyni vəziyyətdə olsaydı, ona necə bir tövsiyə verərdim? Bu suallara cavab verdikdən sonra ağlın sənə nəticənin zərər verəcəyini desə belə, yenə də qəlbinin dediklərini eləməyə çalışırsansa, bəlkə də burada duyğu idarə etməsini, emosiya tənzimləməsini öyrənməyin vaxtıdır. Bununla bağlı növbəti videolarda danışacağam. Sonda isə onu demək istəyirəm ki, ağıl və qəlb bir-birinin düşməni deyil. Bəzən hər kəs ağlın və qəlbin dedikləri ilə bağlı daxili ziddiyyətlər yaşaya bilər. Ancaq verilən ən sağlam və doğru qərarlar ağlın və qəlbin tarazlıqda, balansda olduğu zaman verilən qərarlardır.